Salam, hər vaxtınız xeyir olsun. Yeni bir günə başlamışıq. Mən də yeni bir vlog çəkirəm sizin üçün. Səhər oyandıq, pəncərədən baxdım ki, nə gözəl, göyüzü aydın, günəşlidir. Pəncərəni açmışdım, bir soyuq vurdu ki, sən demə, çöldə şaxta var imiş. Girdim telefonu havanın dərəcəsinə baxmaq üçün. Mənfi 6 dərəcə göstərdi. Gecə də mənfi 8-ə kimi düşəcəkmiş. Səhər yeməyini hazırlayıram artıq. Uşaqlar oyanıblar. Bugün onlara belə kalbasa pendirli qayğanaq hazırlamaq istəyirəm. Qayğanaq formasında. Hər gün, hər səhər ən çox istədikləri şey yumurtadır. Dedim, bir dəfə də yumurtanı belə fərqli bişirim onlar üçün. Hər yə ayrı-ayrı bişirəcəyəm. Birinci Rəsulun qayğanağını hazırlayıram. Ona 2 dənə yumurtadan hazırlayıram. Uşaqları isə hərəsinə tək-tək yumurta ilə qayğanaq hazırlayacağam. Burada qayğanağın arasına düşünürəm ki, kalbasa yerinə göyərtidən də istifadə etmək olardı və ya soyuducumuzda səhər yeməyinə uyğun nə varsa istifadə etmək olardı. Mənim əlimə kalbasa və pendir çeşdi. Pendirlə daha ləzzətli olur. Mənə görə səhər yeməyi günün ən sevimli yeməyidir. Yəni, ən çox sevdiyim yemək səhər yeməyidir. Nə olur olsun, yəni, adı şirin çay çörək də olsa, belə yumurta da olsa, nə olsa səhərlər oyanıb yuxudan səhər çörək yeməyi çox sevirəm. Çayımızı da dəmləmişəm artıq. Rəsul süfrəyə hamıdan birinci əyləşib. Çox sağ ol. Bu qayğanaqları bir yumurta ilə eləmişəm, amma heç ölçüsü fərqlənmədi Rəsulə bişirdiyimdən. Səhər yeməyi qutardı, hələlik evdəyik. Qumral başladı biraz yazı yazmağa. Dərs oxumaq lazımdır, bilirsiniz. Sonra da Banu ilə oyun oynadı. Banu ağlayır, mənə də darıxıram, mənə baxdı da qoymasın. Hamama bax. Ən çox sevdiyim zəmpat oynamaqdır. Deyir, məni həmişə şifonerə gizlər bu şkaf kukiyyə paltarlar qoyuruq. Bura çöl paltarlar əsasən. Deyir, mən gizlənim, məni heç kim tapmasın. Özü də elə təhlükəli yerlərə gizlir ki, mən onun orduyu tək qoyum, çıxım, gedirim, düşərək. Qoyudan düşəsən, yıxılasan. Gizlim sən paltarlar. Bir də gizlənsin, bir də gətap. Yıxılmıyorsan yaksana. Acıyalı dayı. Evet, lazım da acıyalı. Bu defa. Şu, bu da tapabilmiyorsan. Ha, Gecəz axtardı. Yoxdur, bax, görsən, bax. Yoxdur burada, qumral. Yoxdur. Bu dəli. Niyə yıpadı? Ladı bu sudan. Da, bilir də, sən oradasın. Yəni, ki, bu da qoyum yəsdə, pajamızda. Di, düş, düşəyim, çək, çək. Deməli, birinci gün ortaya balıq qızartmaq istəyirik.
Bu dəfə balığı pergament kağıdının üzərində qızardacağım havada, qazın üzərində. Baxın, iki güldülə çağırsaklar mağazada. Birinin üzərində tut pergament yağdır. Baxın, bu əlimdə tutduğum necə hamar, yumuşaq, yağlı kağızdır. Digər isə sadəcə biçimlikləri biçmək üçün əsasən istifadə olunur. Əgər pergament kağıdınız varsa, sırf pergament olsun, onu bu şəkildə tavaya, quru tavaya çəkərsiniz. Üzərinə cəmi bir yemək qaşığı duru yağ çəkmişəm və balıqları düzmüşəm. Balıq öz yağını buraxır, artıq yağı çəkilmir, öz yağında bişir, qızarır. Yəni belə daha sağlamlığa uyğundur deyə düşündüm. Bu dəfə balığı belə qızartmaq istədik yarısını. Daha balıqda artıq yağlar olmur. Elə pergament kağızının qutusunun üzərinə baxdım ki, həqiqətən pergament kağızı nə üçün istifadə olunur? Onun içərisində qızartmalar, par yeməkləri, sushi bükmək üçün, hətta dondurucuda nəsə yığmaq üçün istifadə olunur. Mən beləsini almışam, qutusunu da sizə göstərim. Baxın, bu boş qapda pergament kağızının üzərində qızartdığımız balıqlardır. Belə sulu, öz ətirli, yağında, öz dadı ilə. Bu da rəsulları una batırıb yağda qızartdı. Elə xoşuna gəldi. Bu artıq yağlar var, yəni bunun içində. Mən belə istəmədim. Bu kağızda düşünürəm ki, həm də toyuq qızartmaq olardı, badımcan qızartmaq olar. Onu da gələn dəfələrdə təcrübə edəcəyəm. Və bu qazın arxasıdır, piltənin arxasına. Mən belə nakleyka kimi belə kağız yapışdırıram. Özündən yapışqandır. Bunu mağazalardan, bizdə Fix Price mağazası var. Yəni, Azərbaycanda da 1 manatlıq mağaza var bu tipdə. Yəni, belə bir mağazada oradan alıb yapışdırmışam. Çox sərf edir. Axırıncı dəfə biz burada yemək elədim. Turşu, alça turşusu, pomidor turşusu, məti, tomata hazırladım. Onda çox baxdı, sıçırladı hər yana. Daha təmizləyə bilmədim. Bir ildən çoxdur ki, onu yapışdırmışdım. Mağazadan bel-beləsini aldım. Bunu da artıq 2 aydır ki, evdə durur almışam. Sadəcə mətbəxin mebelinin rənginə uyğun gəlmədiyi üçün yapışdırmamışdım. Saxlamışdım. Daha bu turşular bişirəndən sonra püsünə qaldı. Fikirləşdim ki, evi yox dəyişim. Rəngi də açıqdır. Yəni, parlaqlıq verəcək. Mənim bu mebelin üzəri qaradır, biraz tünddür. Bu da kələm tutma turşuları eləmişəm. Çox fərqli üsuldadır. Bunları neçə aydır sən saxlaya bilirsən, qaynatmışam həm də. Fərqli də tamı var. İnşallah yaxında hazırlanmasını sizinlə paylaşacağım ayrıca. Buranı dəyişim demişsən. Burada bıçaqla borularımı da götürdüm ki, yuyum. Biraz buraları da silim, səliqəyə salım. Balıq qızarmasından sonra biraz da yağ eləmişik hər yana. Təmizləyim. Bu iki dənə bıçaq dəstimiz var. Bunun içərisində ən çox işlətdiyim bu mətbəx qaydısıdır, qiyməçişdir. Bir də kekslərzadı doğramaq üçün dilikli bıçaqdır. Qalanlarını işlətmirəm heç. Bu üçünə görə bunu orada saxlamışam. Amma digər bıçaq dəstim daha əlverişlidir. Hamısını rahat işlədirəm, yaxşı da kəsir. Bunu buradan... Bu da bıçaq itiləyənidir. Bu ilə heç bıçaq itiləmək mümkün deyil. Bizim ayrıca xartımız var bıçaq itiləmək üçün. Amma bu qara dəst həqiqətən çox yaxşı keyfiyyətdə çıxdı. Tyler, səhv eləməmsə, Tyler İngiltərənin firmasıdır. Dəqiq xatırlamıram. Yəni sizə göstərim, mağazalarda görsəniz daha yaxşıdır bunlar. Bunu da soyucunun üzərinə həmişə belə klyonka atıram ki, soyucumuz piltiyə yaxın olduğu üçün həmişə üzəri yağlı olur. Elə bil ki, yağ buxarlanır. Baxmayaraq ki, aspirator işlədirik. Yenə də şıqafların üstü belə tez-tez batır. Götürüb dedim, onu da təmizləmişsən. Hamısını yudum, təmizlədim. Şıqafların üzərini, üstünü sildim. İndi onun da nakleykasını, qazın arxasını dəyişmək istəyirəm. Bir yerdə oxumuşdum ki, soyucun evdə bir dənə belə soğanı bir yerə atırsan, evdəki bütün mikrobları özünə çəkir. Mən də bir belə soğanı soyucunun başına qoymuşdum. Artıq bir ayda orada durur. Soğan qapqara qaralıb, deyirəm, yəqin içi dolu mikrob virusdur. Atardım, atdım. Bəs, daha nə çəkib, yalan düzsün.
buraları təmizləyirəm, silirəm. Nə qədər də silsəm, oradan təmizləyirsən, sonra bir də yenə nəsə bişirirəm, gəlir eyni şey alınır. Burada qazın yanına 3 dənə elektrik üçün elektrik yuvası deyirlər Azərbaycanda, səhv eləmirəmsə qoymuşuq. Birinə həmişə çayniki taxırıq, elektrik çayniki, digərinə mikser işlədirəm. Nə bilim, mətbəx əşyaları, kombayna lazım olsa çox lazım olur belə. Belə fırça ilə də təmizlədim çanağının yağlarının zadını. Bu da yemək pişirdiyim elektrik plitəsidir. Üzərini görürsünüz. Bunlar ləçə deyil, bu artıq qazanlar üzərində sağa sola qədər aparmışam ki, üzəri belə ağarıb. Yəni, rəngi qatıb, amma keyfiyyəti, belə ki, yəni işlənməyi dərəcəsi çox yaxşıdır. Çox əlverişlidir, sadəcə üzəri edir. Bunu çox elə yaxşıdır ki, pleyi qopartmaq mümkün deyil. Çox dedim, çəkdim bunu qopararcam. Rəsul dedi ki, sən kəndlə iki, kəndlə üçünə zaman onun ikiyi özündə qalır, diyarə yaxıqını qıfarmaq asan olur. Diyəm ki, növməyə qalıqdım. Axırda yer gəlmədi, bir yaxşıqlara bir özüm üçün eləyim. Kömək nə çatdı, yəni qalır. O bir dərəfə düzgün gətir, rolunu gətir. Tərəsin. Sən nə qədər çox qızdırsan, olur ki, bir ay sənə bolun gətir. Tamam. Çox güzəldir, sərf edir. Nə qədər çox güzdürsən, o qədər Rəsul güzdürə. Çox, ha? Yaxşı da, ha, ded elə. Aşağı sən sən. Qanı yenə gəldin? Məncə yaraşdırma. Yaraşmasa da açdır. Kibarlarımıza yaraşır da to. Listramı sar. Adam kəsin. Həm onun üstünü qaşırardı. Qardan yarmağı ilə bir şey çirp axır dalını. Yanmaz ha. Qaz yandıranda qızı dalışmaz. Burada plasma üstü. Bu qız dalışmırsa o dalışmaz. Kulyonkadan da söyləkəmiş. Yox, bu da kulyonkad. Can istəyirsən sən? Yürüyor. Artıq yapışdırıb qurtardıq. Baxın, belə sarı, qızılı rəngdədir. Mebelim ama yuxarısı açıq cəhrayı, açıq bənövşəyi, daha doğrusu aşağısı isə tünd bənövşəyi rəngdədir deyə yaraşmadı. Ama divarımız belə qızılı rəngdədir. Bir də listura uyğun gəldi. İşıqlara. Evi yox, o da müvəqqətidir onsuz da bir müddətdən sonra onu da söküb ataram. Əslində, oraya heç nə yapışdırmamaq da olardı. Sadəcə qara olduğu üçün, həm də elə bil ki, iş görəndə rəngi boğur, çox qaralır hər yan. Ona görə fikirləşirəm ki, bir də gələcəkdə nə vaxtsa mebel yıxsaq, açıq rəngli seçim gərək. İndi də bulku bişirirəm. İstədim, sizinlə də paylaşım bulkunun necə edirəm qısa şəkildə. Sadə bulku xəmir yoğururam. Belə 2 dənə yumurtadır. Bir dənə də olsa olar. İçərisinə 1 stakan süt, 1 stakan da bu may ilə sudu əlavə eləyirəm. Duz 1 çimdik, 2-3 yemək qaşığı şəkər tozu, vanilin və yağın bir hissəsini əlavə edib qarışdırıram, yoğururam qəşənc xəmiri. Bulkunun əsas hissəsi odur ki, xəmirimiz yumuşaq, ələ yapışmayan, yaxşı yoğrulmuş olmalıdır. Bir də yağını xəmiri yoğurandan sonra əlavə edin. Bu zaman bulku daha yumuşaq alınasıdır pambıq kimi, həm də əlinizə yapışmayacaq. Baxın, nə gözəl xəmir alınıb. Mən bunu əməlli yoğurdum masanın üzərində. Hələ buna çərə yağı yox, duru yağı ilə 1 stakana yaxın duru yağından yoğursanız, daha da gözəl nəticə əldə edəsiniz. Yəni, o mağazalarda satılan bulkular kimi, o vaxt məktəbdə, bufetdə satılırdı bulkular belə yumuşaq. Elə üzərinə
belə bir selofan çeçirib qoyuram ki, xəmirimiz gəlsin, acısın. Bir müddət çeçdi, xəmir acıyıb. Mən də bulkunu iki cür hazırlayıram. Sadə çişmişli və kəsmişli, yəni tvoroklu, tvoroqa şəkər toz əlavə eləmişəm. Bilki ilə, çəngərlə qarışdırıram. Xəmirimizin də gözəlliyini sizə göstərirəm. Bir də biraz yoğurub, xırda çündələrə ayırıb masanın üzərinə yığıram. İndi hazırlayacağım bulku formalarından bir neçəsini də sizinlə paylaşmaq istəyirəm. Birini belə kəsmişli yığıram. Kəsmiş yerinə istədiyiniz meyvə cemindən, içlikdən, ləpədən istifadə etmək olar. Yəni, hər kəsin öz zövqünə qalıb. Birini belə bu şəkildə büçürəm. Baxın. Belə yumru, bəzəkli alınır pişəndən sonra. Bir-bir büçüb listə, bişirəcəyim listə yığıram. Bu ikinci çündənin üzərini yağladım. Biraz da şəkər səpirəm, şəkər tozu. Bunu da ürək formasında düzəltmək istəyirəm. Belə qat-qat qatlayıb, uclarını birləşdirib, bir başından bıçaqla kəsib, tərsinə çevirirəm. Bu başından təzdən bişirirəm, ürək formasına bənzədirəm. Yəni, artıq bu bulkaları bişirmək hər kəsin öz ideyasına görə kim necə istəyirsə. Mən isə, əgər içində nəsə qoyasıyamsa, yəni kəsmişli edəsiyamsə, ən çox sevdiyim forma budur. Qızılgül forması həm sadədir, asandır, həm də bişəndən sonra çox gözəl görünür. Belə dörd yerə ayırıb, gül kimi büçüb qoyuram. Həqiqətən ən çox sevdiyim bulku forması budur. Qızıl gülümüz hazır. Kəsmişli bişmişlərə həmişə daha çox yer ayırıram şirniyyatlar eləyəndə. Həm krem kimi istifadə etməyi çox sevirəm, həm bulkularda zapikankaları, səhər yeməklərində, omletlərdə çox sevirəm, yəni tvoroku belə bişmiş şəkildə. Bir dənə də belə bantik kimi düzəltmək istəyirəm, bant kimi. Gördünüz necə qatladım. Bu da bişəndən sonra çox gözəl səliqəli olur, öz formasını itirmir. Yaxşı bulku formalarından biridir. Bunu da ürək formasında edəcəyəm, amma biraz fərqli qatlayasıyam. Yenə qat-qat edib, ortadan ayırıb, dövə tərsinə çevirirəm və ürəyimiz hazırdır. Bu da bişib yaxşı forma alınır. Bir dənə də belə balıq qulağına bənzər forma edirəm. Balıq qulağından daha çox belə ilbiz qabığı kimi bir şey. Yenə içərisində kəsmişdən əlavə elədim. Kənarlarını da belə hörük kimi hissə-hissə bir o tərəfdən, bir bu tərəfdən bu şəkildə yığıram. Bəs sizin sevimli bulku formanız hansıdır? Ən çox necə bişirirsiniz? Yazarsınız mənə. Mənə də maraqlıdır. Vloglarım xoşunuza gəlirmi? Fikirlərinizi, şərhlərinizi sevərək oxuyacağam. Videomuzu bəyənirsinizsə like edin. Bəyən düyməsinə basın ki, dəstək olun bizə. Bir dənə də belə elədim. Bunun da balaca quşcuğa sərçə kimi düzəltdirəm. Bunu düyün şəklində elə bir ki, xəmirə düyün vurursam. Bu da sadə idi. Çişmişdən bir gözlərin qoyuram. Bu da daha şirin görünür uşaqların, bu daha çox xoşuna gəlir. Heyvan formaları, sərçədir, dovşandır, qəşəng görünür həqiqə. Bunu belə yumru eləyirəm, bulku kimi adı. Sonra tərs çevirib, qayçı ilə kənarlarını kəsib, belə gül kimi, ulduz kimi bir forma verəcəyəm.
Üzerlerine yumurta sarısı çeşirem. 180 dereceli sobaya pişmeye veririm. Sobanızın gücü zayıfdirsə 200 dereceye kimi qaldıra bilirsiniz dərəcəsini. Böyle yumurtaladım. Artık pişdiler. Çok da güzel, yumuşak pambıq kimi bulqularım alındı. Ev eşi ətir yayılıb. Üzeri de çok güzeldi. Mən bu bulqların keçilişini keyfiyyatlı eləyə bilmədim deyə videolarımı ayrı paylaşmadım. Belə vlogda paylaşdım. Ama yani o güzelliği videoda çatdıra bilmədiyim üçün. Ama həqiqətən yumuşak, ətirli, pambıq kimi bulqularım alınmışdı. Hər biri öz formasında. Siz də hazırlayın. Hazırlayan herkese nuş olsun. Həmişə eviniz, süfrəniz, bol ruzu, bərəkətli olsun. Kanalımıza abone olun. Həmişə bizimle kalın. Yeni vloglarda, videolarda görüşənə dək. Sağ olun, sağlıqla kalın. Hələlik.